Salam, hər vaxtınız, hər anınız xeyir olsun, dəyərli qanlış izləyiciləri. 10 yanvar 2022-ci il tarixində Açıq Söz proqramında Bakı vaxtla hazıra saat 21:02 dəqiqədir, qarşınızdayıq. 10 yanvar dedim, bugün Moskvadan məlumat aldıq ki, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi olmuş, 88-90-cı illərdə Rəhman Vəzirov həyatdan gedib. Mən düşünürəm ki, bəlkə də tarixin ironiyasıdır. Bugün biz Tokayevin timsalında ölkəyə əcnəbi qüvvələrin, işğalçı qüvvələrin dəvət edilməsini müzakirə etdiyimiz bu günlərdə Əbdurrahman Vəzirov məsələsi bugün Azərbaycan sosial şəbəkələrində müzakirəyə çevrilmişdi. Amma bir gerçək var, bir həqiqət var ki, bir bəxtsiz dönəmin lideri oldu Əbdurrahman Vəzirov və 90-cı ilin 20 yanvarında heç bir səlahiyyət sahibi deyildi ki, kimsə dəvət edir. Çünki hər halda müstəqil bir respublikanın rəhbəri deyil. Bunu qeyd etməyə özümə borc bildim və dedim rəhmət deyək. Hər halda ölkəmizin başçısı olub. Biz istəsək də istəməsək də Vəzirov bu Azərbaycan tarixinin bir parçasıdır. Digər rəhbərlər kimi indi tarix özü qiymət verəcək. Amma mən düşünürəm ki, onun haqqında da haqsızlıqlar olunub. O korrupsiyoner olub. O, Azərbaycan dövlət büdcəsini dağıtmayıb. Zatən onda müstəqil dövlət deyildik. Ona görə bu ölkənin yaxşısı və pisi ilə bizim tariximizdir. Əbdurrahman Vəzirov da bir bəxtsiz, aziz bir respublika rəhbəri oldu. Allah rəhmət eləsin, Tanrı günahlarını bağışlasın. Bunu qeyd etməyə özümə borc bildim. Əzizləyicilər, artıq bir həftəyə yaxındır ki, bizim dayanmadan efimiz bir mənalı şəkildə Qazaxıstan olaylarını dəyərləndiririk. Qazaxıstanda gerçəkdən nələr baş verdi? Hələ də Azərbaycan mediasında baxıb görürəm ki, biz ekspertləri dəvət edirik, danışırıq. Hələ də Nursultan hansı tərəfdədir? Nursultan Tokayevindən birdir, ayrıdır. Hələ də bu məsələlərin müzakirəsi gedir, baxıram neçə gündə efirdə. Halbuki biz bu məsələyə aydınlıq gətirmişik. Amma bütün bu məsələləri nəzərə alsa, bugün həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvlərinin bir samiti keçirilib. O məsələ ilə bağlı da bugün müzakirəmiz olacaq. Amma ən önəmli açıqlamanın dünən bizim tanınmış konfliktoloq təhlükəsizlik məsələləri üzrə ekspert, mən şəxsən onun profilində gördüm, Ərəsun Oruzlu verdi ki, hədəfdə Özbəkistandır, hətta Qazaxıstan adı da çəkilir. Yəni, görünən budur ki, Qazaxıstan məsələsi lokal bir problem deyil. Qazaxıstanda baş verənlər biz tək Qazaxıstan hüquqları ilə məhdudlaşdıra bilmərik. Hətta bir az da geri geçsək, bəlkə də Azərbaycana da Rus qoşunlarının gəlməsi həmin planın tərkib hissəsidir. Yəni, bu və digər məsələlər aydınlıq gətirməkdən ötürü biz Ərəsun bəyi efirimizə dəvət etmişik və salamlayırıq. Xoş gördük Ərəsun bəy. Hər vaxtınız xeyir, Rüfət bəy. Dəvətin üçün təşəkkür edirəm və izləyiciləri də salamlayıram. Həm də ona görə təşəkkür edirəm ki, siz bugün Əbdurrəhman Vəzirovla bağlı bir giriş elədiniz. Mən çox təəssüf edirəm ki, Azərbaycan cəmiyyəti bir sıra hallarda hətta retrospektiv olaraq aradan 30 il, 40 il keçəndən sonra da insanlara real dəyər verilməsində çox ciddi səhvlərə yol verir. Mən bunu deməyə haqqım var, çünki mən indi faktlara əsaslanacağım. Əbdurrəhman Vəzirova verilən qiymət də bu səhvlərdən biridir. Yəni, tez-tez bunu xatırlayırlar ki, Əbdurrəhman Vəzirov o zaman deyirdi ki, ay təbrik edirəm sizi, gözünüz aydın ermənilər Bakıya qayıtmağa başlayıb. Heç kim nəzərə almır ki, Əbdurrəhman Vəzirov Azərbaycan Komünist Partiyasının birinci katibiydi, o nə deməli idi? Amma biz hamımız çox yaxşı bilirik ki, məhz həmin dövrdə, elə həmin günlərdə, məsələn, Şəmkirin Çardaqlı adlanan o vaxtı, indiki Çinarlı kəndi, Çənlibel kəndi, böyük bir, nəhəng bir erməni icmasından boşaldıldı, hansı ki, onun dağ yolları ilə Ermənistanla birbaşa əlaqəsi var idi və o kəndə gəlib erməni yaraqları dolursaydı, təkcə Şəmkir deyil, Gəncə də, Tovuz da bir atəş məsafəsinə düşəcəkdi. Yəni, o kəndin mövqeyi bu idi. Mən hələ Gədəbəyin kəsiləcəyini demirəm.
Vəzirov, bəli, korrupsioner olmuyor. Abdurrahman Vəzirov, mən ümumiyyətlə soruşmak istedim ki, belə bir əməliyyat Abdurrahman Vəzirovun sanksiyası olmadan keçirilə bilərdi mi? Əsla keçirilə bilməzdi. Yəni, bizim insanlarımız niyəsə hər zaman daha çox sözə, emosiyaya dəyər verməyə üstünlük verir, nəinki konkret əmələ. Abdurrahman Vəzirov Azərbaycanın kommunist rəhbəri olarkən Azərbaycan əhalisinə rəqəmlərdə səhv eləyə bilərəm. 60 minə qədər torpaq verildi. Həyətyanı sahəsi, ev tikmək üçün pulsuz torpaq verildi. Və Abdurrahman Vəzirovun dönəmində sudalar verildi. Yəni banklardan müəyyən vəsait verildi həmin evləri tikmək üçün ki, sonra o Sovet dağıldı və o pullar qəpik quruş şəklində qaytarıldı. Xatirinizdədirsə. Mən sual verirəm ki, bu gün Azərbaycanlının bir ətək pul verib aldığı torpağı gəlib qoçular döyüb əlindən alanda, evini uçuranda heç olmasa indi Azərbaycanlılar Vəzirovun o addımını xatırlayır mı? Mən bununla Vəzirov mövzusunda fikrimi tamamlamaq istəyirəm. Allah rəhmət eləsin. Nə qədər ki Azərbaycan xalqı ağı qaradan seçməyi öyrənməyibdir, biz belə həmişə yanlış alqışlayıb yanlış lənətləyəcəyik. Yanlış rəhmətləyib yanlış lənətləyəcəyik. Allah rəhmət eləsin. Allah rahmet eylesin. Demeli, ilk önce bu PTT'nin bugünkü samitinden danışar ve bu samitte bugün açık aşikar iddia ki Qaliti Təhlükəsizlik Müqaviləsi Təşkilatı rəngli inqilablara imkan verməyəcək. Bu hədədir, yoxsa gerçəkdən KTMT ölkələrində rəngli inqilablar baş verə bilərdi ki, Putin bu məsələləri önləmək xarakterli fikir bildirir. Ya Putin açıq-aşkar avantürlə məşğuldur, həmin ölkələri öz caynağında saxlamaq istəyir. Nəzərə alsaq ki, Orta Asiya respublikaları da son zamanlar Türk Dövlətləri Birliyi ətrafında birləşməyə can atırdılar. Herhalde mən bu məsələyə çox ümidli deyildim mövcud rəhbərlər kontekstində. Amma hər halda Putin'in bu adımlar onu nəzarətindən kənar hər hansı bir adımın atılmasına imkan verməyəcək. Siz necə değerlendirirsiniz? Bunu buradan sonra Özbekistan'a ve diğer meselelerle bağlı ki sizin açıklamanız var. Ona geçə bilərik. Buyurun Erasmus Bey. İzleyicilerden xahiş edirəm efiri beğenin paylaşsınlar ki bu da bize sizin desteğinizdir. Buyurun. Bir daha teşekkür ederim Rüfet Bey davetiniz için. Ben Kazakistan hadiselerini hardasa bir təxminən bir ay, 2 ay evvelden paylaştırmıştım. O zaman heç kim buna inanmırdı, heç kim düşünmürdü. Bu hadiseler başlayanda da Azerbaycan'da belə bir eyfariya oldu. Demokratik adlanan düşərgədə, ay nə bilim inqilab, ay nə bilim demokratiya, nə belə söhbətlər. Mən ilk gündən dedim ki, bu geosiyasi əməliyyatdır. Bu geosiyasi əməliyyatdır. Və bu hazırlanmışdı. Sadəcə olaraq həmin qığılcım kimi bütün bu atəşə, bütün bu alova, bütün bu yanğına həmin o qaz qiymətlərinin qaldırılması oldu ki, bunu da məqsədli şəkildə elədilər. Məqsədli şəkildə bu plan idi. Və sonradan 3 gün ərzində, 2-3 gün ərzində Qazaxıstanın defakto işğalı göstərdi ki, bu əməliyyat əvvəlcədən detallı şəkildə bütün aspektləri nəzərə alınmaqla, hazırlanmaqla həyata keçirilmiş bir xüsusi xidmət əməliyyatıdır, kəşfiyyat əməliyyatıdır. O başqa söhbətdir ki, niyə Qazaxıstan rəhbərliyi, yəni ilk növbədə Tokayevin şəxsində bu əməliyyatda iştirak elədi. Bunun için de onun tərcüməyi halına baxmaq kifayət edir. Onun keçdiyi yola baxmaq kifayət edir. Və bundan sonra mən bildirdim ki, bu geosiyasi əməliyyat olduğu üçün bu məsələ Qazaxıstan çərçivəsində bitməyəcəkdir. Qazaxıstan ona görə, daha çox ona görə zərbə altına düşdü ki, Qazaxıstan digər Mərkəzi Asiya ölkələrini Rusiyadan ayırır. Bilirsiniz, belə bir böyük bir zolaqdır. Bir ucu gedir Çin'e, diğeri Xəzərə ve kalan bütün 4 Mərkəzi Asiya ülkesi onlardan her birinde Rusya'nın az çok mövqeyi var. Bilirsiniz ki, Özbekistan ve Türkmenistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü değil ve bugün
Putin'in artık altına çevrilmiş Lukashenko'nun Özbekistan ünvanına seslendirdiği hədə həmin o proqnozu qarşılayır. Göstərir ki, bəli, doğrudan da hədəfdə Özbəkistandır. Əslində bölgənin ən mühüm dövləti Özbəkistandır, Qazaxıstan deyil, açığın desək, geosiyasi baxımdan. Qazaxıstan dediyim kimi sadəcə olaraq öz coğrafi mövqeyinə görə, tək ona görə yox əlbəttə, mən bu məsələni bu qədər kiçiltmək istəmirəm. Amma həm də ona görə hədəfə gəldi. Hədəfə gəldi, birinci hədəfə gəldi, belə deyək. Amma prosesin genişlənəcəyini, onun digər ölkələrə yayılacağını mən demişəm, bu gün də deyirəm. Bu gün artıq onlar özləri deyirlər, həmin o cinayətkarlar. Bu böyük bir geosiyasi əməliyyatdır və bu gedib Əfqanıstana qədər çıxacaq. Sonu nə ilə bitəcək? Bilmirəm açıqı. Çox çətin sualdır. Özüm üçün bu sualı çox verirəm son günlər. Amma bilmirəm haracan gedib çıxacaqdır. Və istisna deyil ki, bax, bu başlanan avantüra son nəticədə hardasa bir nüvə zərbələri mübadiləsindən də davam eləsin və ya bitsin. Mən bunu da istisna eləmirəm. Ona görə ki, bu əməliyyat Çinin maraqlarına ziddi bir mənalı şəkildə söhbət Çinin qərbə, Avropaya yolunu nəzarətə götürməkdən gedir. Yəni, tutalım ki, o yollar, o kommunikasiyalar Qazaxıstanın ərazisindən keçirsə və yaxud Qazaxıstan, Türkmənistan, Azərbaycan ərazisindən keçirsə, aşağıdan nisbətən Əfqanıstan və Pakistan ərazisindən keçirsə, Rusiya qarşısına belə görünür. Mənə görünəndə bu. Mən səhv eləyə bilərəm. Çox ambisioz bir hədəf qoyubdur. Hər tərəfdən ən azı belə deyək də, şimaldan özü kəsir Çini, şərqdən və şimal şərqdən onu qərbdən üzrəm, şimal qərbdən və qərbdən onu artıq belə hərbi ekspansiya yolu ilə kəsərək Çini fakt qarşısında qoymaq ki, Çin bütün o kommunikasiyaları Rusiyanın ərazisindən keçirməlidir və şübhəsiz ki, Çinin öz pulundan. Mən belə görürəm prosesi. Rusiya Əfqanıstanacan gedib çıxa biləcəkmi? Rusiya Əfqanıstanla bu məsələdə ya anlaşa mı biləcəkdir, bilmirəm. Anlaşma gözləmirəm. Çünki Əfqanıstana təsir olan başqa dövlətlərdir. Rusiyadan daha çox təsir olan digər dövlətlər var ki, onlar Rusiya ilə rəqib düşərgədədir. Amma bu gün nəhayət həmin o Lukaşenkanın məlum bəyanatından növbəti hədəf göstərildi, açıq göstərildi. Yəni, dünənəcə mən bunu göstərirdim. İndi Lukaşenka Putin'in dili olan, nə bilim, qulağı olan, gözü olan, ayrı nəyi olan Lukaşenka bunu açıq şəkildə səsləndirdi Özbəkistanı hədələməklə. Və əslində Özbəkistan rəhbərliyi də bunu yaxşı anlayırdı. Çünki məhz Qazaxıstan əməliyyatı, Qazaxıstanın işğalı başa çatandan sonra Özbəkistanda müəyyən addımlar atıldı ki, bu addımlar bir mənalı şəkildə Qazaxıstan ssenarisindən qorunmağa yönəlmiş addımlar idi. Bu indi necə davam eləyəcək, hansı istiqamətə və hansı müddətlərdə? Müddət məhduddur, olduqca məhduddur. Yəni, mən elə Qazaxıstan məsələsində də demişdim ki, Rusiyanın zamanı məhduddur və Rusiya mümkün qədər tez həyata keçirməlidir bu planları. Belə görünür ki, davamı gələcəkdir. Hara qədər deyə bilmərəm, çətin məsələdir. Ərəstun Bey, Əfqanıstan biz 1979'dan təxminən 1989'a qədər də 10 il. 10 il Sovet ordusu Əfqanıstanda, belə deyək, bataqlıqda ilişib qaldılar. Əfqanıstandan nə qədər günahsız övladlarımızın cənazəsi gəldi. Amma Əfqanıstanda sonunda Nəcibullahın da yadımdadır. Taliban gəldi, onu edam elədi. Yəni bir sözlə, Moskva Əfqanıstanda uduzdu. Sizcə bunu Putin dərk etmirmi? Sonunda Əfqanıstanda yenidən bir fiyaskoya uğramağını, onu siz necə düşünürsünüz bundan bağlı? Bəlkə də mən yanılıram, heç Əfqanıstana girmək fikirləri yoxdur, amma Əfqanıstana girməməklə həmin o geosiyasi planı, proqramı həyata keçirə bilmirlər. Əfqanıstan və birisi Əfqanıstana Sovet hökuməti niyə girmişdi? Artıq bunun bu illərdə açılır səbəbləri. Əslində hədəfdə Əfqanıstan deyildi, hədəfdə
Pakistan idi. Pakistan'ın bir hissəsi, o Karaçi limanı da daxil olmaqla. Görün, hansı böyük planlar cızmışdı Sovet İttifaqı. Hara gedib çıxmaq istəyir. Yəni, məlum məsələdir ki, cənuba, isti dənizlərə çıxır. Bu, Rusiyanın tarixi bir strategiyası olub da. Ona görə də mən düşünürəm ki, həmin strategiya növbəti dəfə qayıdırlar. Və bu tamamilə anlaşılandır. Çünki tarixdə belə şeylər çox olub da. Məsələn, Rusiya deyək ki, Qara dənizə, Aralıq dənizinə can atmaq üçün Osmanlı ilə neçə dəfə, azı bir 10 dəfə döyüşübdür. Və yaxud Fars körfəzinə çıxmaq üçün, yaxın şərqə çıxmaq üçün İranla, Səfəvi dövləti ilə, Qacarlarla dəfələrlə döyüşübdür. Bu tarixdə olmuş faktlardır. Yəni, bugün Rusiyada görünür, belə düşünürlər ki, artıq dünyanın bütün düzəni pozulub, indi yeni düzən yaratmaq zamanıdır və fürsətdən istifadə edib, hətta böyük itkilər bahasına başa gəlsə də bu planı reallaşdırmaq lazımdır. Böyük geosiyasətdir. Yəni, böyük geosiyasət belədir də. Tutalım ki, məsələn, kimsə deyə bilərdimi ki, Avropada elə böyük bir müharibələr olacaq ki, cəmi 40 il ərzində. 40 il də yox. 14-cü ildən 44-cü ilə qədər də, 45-ci ilə qədər, 30 il ərzində. İki böyük müharibə olacaqdır ki, o 100 milyona yaxın insanın həyatını aparacaq. Təbii ki, heç kim onu düşünməzdi. Amma nə idi səbəb? Səbəb həmin o qlobal maraqlar uğrunda mübarizə idi, geosiyasi mübarizə idi. Ona görə indi də hər şey mümkündür. Mən bunu istisna eləmirəm. Sadəcə biraz dünyanın bugünkü konfigurasiyası fərqlidir, bilirsinizmi? Bugünkü dünya texnoloji dünyada, bugünkü dünya kütləvi qırğın silahları dünyasıdır. Düzdür, Rusiyada da var bütün bu vasitələr. Amma kimin harda hövsələsi dözməyəcək, əsəbləri dözməyəcək və kim birinci düyməni basacaq? Sual budur və harda basacaq? Bax, bu sual budur. Ona görə də mən düşünürəm ki, Rusiyada həmin o neo-imperializm təfəkkürünə dönüş, çünki SSR-nin dağılması və bundan sonra təxminən bir 10 il ərzində Rusiyanın 10-15 il ərzində başına gələnlər bir alçaldıcı tarixi kəsim kimi qalıb. Bax, bütün bu avanturist Rusiyanı idarə edən dəstənin başında, beynində görünür onlar özlərini təsdiqləmək, dövlətlərini təsdiqləmək üçün bir imkan axtarıblar və düşünürlər ki, indi o imkanın vaxtı gəlib. Amma tək bu deyil əlbəttə. Burada söhbət yenə deyirəm ki, imperiya olmaq və imperiya ruhunu, imperiya çəkisini qaytarmaqdır. Öz sərhədlərinə qapılan dövlət imperiya ola bilməz. Bilirik də, imperiyanın klassik bir modeli var. Aşağı yuxarı o modellərin hamısı bir-birinə oxşardır. Ona görə Rusiya bu istilaçı müharibəyə başlayır. Haradan gedə biləcək? Bu sualdır. Amma avanturadır. Əlbəttə, mən sizinlə tamamilə razıyam. Yəni, bugün əgər Qazaxıstana müdaxiləyə, nə bilim, dünən Azərbaycana gətirib sülh məramlı yığmağına, yeri gəlmişkən, bu tamam yeni texnologiyadır. Da Rusiya bunu Gürcüstanda birinci başladı, 2008-ci ildə. Sülh məramlı adı altında, sülhü bərpa eləmək adında, sülhə məcbur etmək adınıza gəlirsə, Gürcüstandakı o əməliyyatın adı buydu, sülhə məcbur etmək. Ondan sonra Azərbaycana sülh məramlılar yerləşdirmək, indi sülh məramlı adı ilə Qazaxıstanı işğal eləmək və həyasızcasına bütün hücum qoşunlarını, desant qüvvələrini, hava desantı, dəniz desantı ölkəyə doldurmaqla, onun ordusunu iflic eləməklə, sıradan çıxarmaqla, yəni bu artıq tipik işğaldır. Yəni adına çox şey demək olar. Toy bayram da demək olar. Nə bilim, hüzur məclisi də demək olar. Amma faktiki olaraq bu işğaldır. Bunun başqa adı yoxdur. Bu işğalın klassik işğallardan fərqi ondan ibarətdir ki, burada dövlətin başında satqın durur. Bütün o sülh məramlı adından Rusiyanı, KTM-ni dəvət eləyən dövlət başlarının hamısı satqındır. Bunun ikinci söhbəti yoxdur. Və hamısı satqındır. Eyni məktəbin yetişdirmələridir. Eyni Sovet KGB-si şinelindən çıxmış agenturadır. Adı var bunun. Və bu prosesdə gedir. Yəni, burada biz artıq bir hibrid müharibə görürük. Da klassik hibrid müharibə. Yəni, biri var ki, klassik müharibə gəlir, işğal eləyir, döyüşür, məğlub eləyir, tutur. Biri də var ki, daxildən təxribatçılardan istifadə eləyir. Bax, həmin o 5-ci kolon Tokayev idi. İndi Ərəstun Bey, buyur. burada şəxsən mənim diqqətimi çəkən məqamlardan biri də, yəni aşağı yuxarı hətta Qazaxıstanın ağsaqqalları belə Tokayevi xain adlandırdılar. Mənə biraz Azərbaycan
gerçekliğinde absürt görünen bir hal ki, mesela bilmirəm de bizim Aksakallar Şurasının sədri kimdi, yadımdadır. Kemalettin Heydarov'un atasıydı deputat edemde, Fettah Heydarov. Yani təsəvvür edin ki, Fettah Heydarov cemaati yığır, ülke prezidentiyle bağlı o kararı çıxarır. Mən neyə görə bunu misal getirdim sizə? Tokay bu məsələnin məsuliyyətini dərk edir. Ama mən bugün QTMT'nin summit iclasında Lukashenko'nun da çıxışlarına baxdım. Yani tam yox, ama o tez şeklinde. Putin'in de çıxışlarına baxdım. Tokayev'in de çıxışları aşağı yuxarı retorika eynidir. Yani siz demişken, eyni məktəbin təmsilçilərinə bənzirlər. Ama burada Azerbaycan harada dayanır? Çok benim için maraqlı. Çünkü biz de 27 ildən sonra Rus koşullarını ölkəyə dəvət eləmişik. Bizdeki durumu da o kontekstdən değerlendirmek olar mı sizce? Aslında elədir. Ama icazınızla bir düzeliş vereyim. Biz dəvət eləməmişik Rusya koşullarını. İlham Əliyev dəvət eləyirdi. Yani sizin, benim burada rolumuz olmuyor. Dəqiq. Mən Azərbaycan hakimiyyəti anlamında. Yani Azərbaycan hakimiyyətinin biz olmağına hələ çox var. Azərbaycan xalqı olmağına çox var. Və yadınızdadırsa, həmin dövrdə elə ilk gündən, ilk saatlardan buna çox kəskin etiraz edənlərdən biri mən olmuşdum. Niyə görə? Ona görə ki, ölkənin ərazisində xarici dövlətin, silahlı qüvvələrinin olması bu artıq həmin dövlətin təsiri altında olmaqdır. Bunun başqa adı yoxdur. Yəni, artıq başqa bir dövlət fiziki olaraq sənin ərazindədir silahlı qüvvələri ilə. Və biz bundan sonra Qarabağda, həmin o Qarabağın dağlıq hissələrində, hara ki, sülh məramlı adlanan o Rus işğalçı qoşunlarının nəzarətindədir. Biz orada gedən prosesləri gördük və bugün də görməkdəyik. Yəni, bu prinsip etibarilə fərqi yoxdur. Bilirsiniz, ya mən gətirirəm sənin ərazinin bir hissəsinə qoşun yerləşdirirəm və səni məcbur edirəm mənlə hesablaşasan, ya da mən səni məcbur edirəm mənlə hesablaşıb mənim qoşunlarımı dəvət eləyəsən. Məsəl üçün Tokayev kimi. Mahiyyət etibarilə heç nə dəyişmir. Hər iki halda Rusiya işğal eləyir. Azərbaycan da işğal altındadır. O işğalın bir hissəsi, dediyim kimi, fiziki olaraq həmin o qoşunlarla Qarabağın dağlıq hissəsindədir. Digər sizi Bakıda hakimiyyətin içindədir. Bakıda vətəndaş cəmiyyətindədir. Bakıda mediadadır. Bakıda, nə bilim, ekspert cəmiyyəsindədir. Bakıda müxalif partiyaların arasındadır. Beşinci kolon dediyimiz klassik beşinci kolon budur. Bu ifadənin kökünə baxın bir. Hardan gəlir bunun kökü? Deməli, vaxtilə diktator Franco respublikaçılara qarşı hücum eləyəndə Madridə doğru. Onun generalı Emilio Zoli, səhv eləmirəm, Moli, Emilio Moli, buna deyirlər ki, 4 kolonla gedirsən də Madridə doğru, 4 ordu kolonunla. Yəni bu kifayət eləyir mi? Onun, o deyir ki, bizim 5-ci kolonumuz da var Madridin içində. Yəni kimdir 5-ci kolon? Təxribatçılar, diversantlar, agentlər və s. Burada bu artıq klassik o, hibrit müharibədir də. Tutalım ki, Qazaxıstana biri var ki, Rusiya hücum eləyəydi açıq şəkildə və Qazaxıstan ordusu məğlub ola bilərdi, amma hər bir halda Rusiya da tikilər verəcəkdi. Biri də var ki, 30 durublar 5-ci kolonu, ona deyirlər ki, bu müraciət elə. Əvvəlcə içəridə təşkil edirlər, bozuculuğu dağıdırlar. Bütün sxem üzrə, Qazaxıstanda baş verən bütün hadisələr bir mənalı şəkildə Rusiya sxem üzrə getdi. Bir mənalı şəkildə. Hər şey qazın qiymətinin qaldırılmasından tutmuş, ona etirazlaracaq. Qızışdırdılar da cəmaatı. İnsanları aldatmağa nə var ki, Azərbaycanda insanları bəyəm aldada bilmirlər. Yadınızdan çıxıbdır, xan kəndini götürməliyik deyən xalq noyabrın 10-unda nə dedi? Dedi, biz bacardığımızı elədik. İlham Əliyevi yaxşı bilirsiniz. Baxın, xalqın rəyini, xalq deyəndə mən hamını nəzərdə tuturam, amma müəyyən kəsimlərin rəyini çox asan manipulyasiya eləmək olur. Və bugün Rusiya onu göstərir. Qazaxıstanda Rusiyanın apardığı həmin bu işğal siyasəti bütün komponentləri üzrə yüksək səviyyədədir. İnformasiya siyasəti, yəni bütün dünya mətbuatını Rusiya, düz dünya mətbuatı inanmır Rusiyaya, amma hər halda məlumat yoxdur başqa yerlərdə, məcbur olur hamı Rusiya mediasına müraciət eləsin. Ora başdan ayağa dezinformasiyadır. Qazaxıstanın internet məkanı qapadılıb, aeroportlar qapadılıb. Silahlı qüvvələr oradadır. Qazaxıstan ordusunun tək silahı davam etdirilir. Lokal orada-burada hansısa hərbi hissələr öz təşəbbüsünlə müqavimət göstərməyə cəhd eləyir. O, bax, o atışmalar deyilən şey oradan nömrə gəlir. Heç bir terrorçu filan yoxdur orada.
Ve nihayet infrastruktur nəzarətə götürülür. Neden başladı her şey 5. kolonla? Bak görün, həmin klasik sxemdir. Həmin o Franco generalının dediği klasik sxemdir. Azərbaycanda necə oldu? Azərbaycanda her şey hazırlanmışdı. Gətirdi, oturdu qoşunu, təhdid elədi. Ondan sonra Azərbaycanda izliyin efirleri, o tanınmış güya, nə bilim, politologlar, ekspertler var. Necə xalqın başının altına yastıq koyurlar? Rus çıxıb gedəcək 4 ildən sonra. Heç kim bilmir ki, heç, bunların hamısı əmindirlər ki, 4 ildən sonra bunun yaxasından tutub deyən olmayacaqdır ki, bəs sən nə danışırdın bu 5 il mənə? Niyə bu nağılı danışırdın? Bunun hamısı 5. kolondur. Bu günlərdə mən bir nəfər adını çəkməyəcəm, çünki adam həqiqətən iyrənirdi onların adını çəkməkdən. Bir nəfər durub 5. kolondan danışır. Özü 5. kolonun nümayəndəsidir, Rusun agentidir. Azərbaycan dövlətində də yüksək vəzifələr tutulur. Əlbəttə Azərbaycan da işğal olunur. Da yoxsa işğal necə olur ki? Ben teşekkürler Rastun Bey. Devam edirik. İzleyicilerden xahiş edirəm efiri paylaşın, beğenin. Deməli, Azərbaycanda da sizin bir belə bir açıklamanız var ki, Azərbaycanda çörəyin qiymətini qaldıranlar Qazaxıstanda ilə təbii qazın qiymətini qaldıranlardır. Mən istəyərdim, əslində biz onun belə deyək, situasiyanın müqayisəsini apardıq, amma bir də hər iki ölkədə sosial iqtisadi durum və dəyərləndirmə. Mənim bildiyimə görə, yəni mənlə bir neçə verilişimizdə də Qubad bəyə, Qubad İbadoğluna ADR partiyasının sədri və professor Qubad İbadoğluna istinadla demişəm ki, Azərbaycanda adam başına düşən illik gəlir 4400 civarında, məsələn, Qazaxıstanda 9200 civarındadır. Yəni, bütün komponentlərdə Qazaxıstan bizdə üstədir. Belə olan şəraitdə Azərbaycanda insanlar bahalığa yalnız və yalnız narazı halda reaksiya verirlər. Siz necə düşünürsünüz? Baş verənlər indi Putin'də belə deyək, hədələdi, dirəyində inqilab olmaz. Yəni, etirazlar hər hansı bir əhali etiraz edəndə adını terrorcu qoyacaqlar ya xarici ölkədə təlim görmüş Nayonik kimi belə deyək, dırnaq içində aform edəcəklər ki, bax belədir durub. Bugünkü iclasda da dəfələrlə həm Putin, həm Lukashenko, həm Tokayev özü dəfələrlə bu haqda israr ediblər. Bax, Azərbaycandakı durumu mən istərdim müqayisədə təhlil edəyək. Bizdə yani, durumun perspektivinizi görünür. Yəni, əslində resept verdilər də. Moskvanın vasallarına bütün postsovet məkanda resept verdilər ki, siz bizim dediklərimizi eləməsəz, bundan başlayacak. Axır sxemiz biz sınaqdan keçirdik. Özdə Qazaxıstan kimi böyük bir ölkədə çox düzənli bir daxili konstruksiyası olan cəmiyyətdə, yəni Qazaxıstan cəmiyyəti, indi mən deyəcəm bunu niyə deyirəm, çünki siz öz sualınızla məni yönəltdiniz buna, aqsaqqallarla bağlı. Qazaxıstan bütün Sovet mərhələsindən, ondan əvvəl Rusiya İmperiyası mərhələsindən, indiki mərhələdən keçməsinə rəğmən öz daxili münasibətlər sistemini, konstruksiyasını, ictimai konstruksiyasını qoruyub saxlaya bilmiş ölkədir. Məhz ona görə də Qazaxıstanın ağsaqqalları durub Tokayevə yaltaqlanmadılar, əskilmədilər Rusiyanın qarşısında, bizimkilər kimi, bizdə onlara ümumiyyətlə ağsaqqal demək olarsa. Bizdə bu institut tam dağıdılıbdır, bizdə də bu olubdur. Biz hamımız bilirik, bizim bu barədə ədəbiyyatda, tarixdə gözəl nümunələrimiz var. Mən öz həyatımdan, öz nənəmin danışığından hadisə xatırlayıram ki, məsələn, maraqlıdırsa bunu danışa bilərəm, necə olubdur. Məsələn, Qaçaq Kərəm haqqında var, bilirsiniz də, bu əfsanə deyil, rəvayət deyil, real insan olubdur. İsrafil ağada. Mənim anam Qaçaq Kərəm nəslinin qızı olubdur. Mənim nənəm, ana nənəm danışırdı ki, Qaçaq Kərəmin bacısı oğlu Hacan İsrafil ağanı öldürübdü. Yəni, Qaçaq Kərəmlə İsrafil ağanın ədavəti çox simbolik bir ədavət olub. Onlar əvvəl dost olublar. Amma Hacan çox kəskin adam olubdu, çox belə qətiyyətli adam olubdu, amansız adam olubdu. Nəsə münasibətlərində gərginlik yaranıb, o öldürübdü. Bunu mənə nənəm danışırdı, ana nənəm danışırdı ki, gəldi aqsaqqallar bunu qınadılar. Onlara heç nə deyə bilmədi. Götürdü xəncəri, qarnını doğradı. Baxın,
Aksakkala heç nə deyə bilmir. O cür qəddar, o cür insan. Bizdə də bu institut olubdur. Mən bu misalı ona görə gətirdim. Özünə xəsarət yetirir hirsindən, amma aksakkala cavab qaytarmır. Söhbət indiki artıq aksakkal modelindən getmir də. Mən bizdə bilirəm, cəmiyyətdə indi bir kəsim var. Bunlar yaşlı nəslə ümumiyyətlə belə məhv olunmalı bir kütlə kimi baxırlar. Bir murdar, bir zümrə yetişdiriblər Azərbaycanda. Çox təəssüf ki. Amma söhbət ondan gedir ki, bu bir sıra hallarda yeri gəlmişkən belə münasibətdə haqlıdırlar. Mən onu da deməliyəm. Ədalət naminə. Çünki o aqsaqqal adına olanlar o qədər belə rəzil nümunələr təqdim edirlər ki, cəmiyyətə onlara nifrət eləməmək mümkün deyil. Amma Qazaxıstanda görürsünüz necədir? Onlar siyasi tələblər irəli sürdülər ki, ölkə 93-cü il konstitusiyasına qayıtmalıdır. Və etirazlara çağırış elədilər. Onlara dəstək bildirdilər. Və Tokayevi konkret olaraq xain və satqın elan elədilər. Bu göstərir ki, o cəmiyyətdə hələ sütunu, belə deyək də, təməli tam dağıda bilməyiblər. Bizdə bunu dağıdıblar. Bizdə müəyyən dərin yaddaş qalıbdır. Hansı ki, məsələn, 40-44 günlük müharibədə özünü göstərdi. Amma bizdə digər institutlar var ki, onları çox uğurla darmadağın eləyiblər. Yeri gəlmişkən bir çoxunu Sovet hökuməti darmadağın eləyə bilməmişdi. 30 ildə bax bu mövcud rejim darmadağın elədi. Özdə ən eybəcər şəkildə, ən əcaib şəkildə alçaqlığı, yaltaqlığı, simasızlığı, üzə duranlığı, şərfətalığı təbliğ eləməklə, bunu eləyən insanları önə çəkməklə, onların maddi nemətlərə çıxışını təmin eləməklə göstərdi ki, yaramaz olmaq lazımdır. İndi özlərinin də quyruğu qapı arasındadır. Nə qədər Rusiya yarınsalar da mən Azərbaycan hakimiyyətini nəzərdə tuturam. Mən bunu xəbərdarlıq eləmişəm hələ 4 il qabaq ki, Rusiya həll eləyəcək bu məsələni. 5 il qabaq. O zaman mənə hamısı deyirlər, gedib Amerikaya Rus pərəst olubdur. Xeyr, mən Rus pərəst falan olmamışam. Mən reallığı deyirdim, real siyasəti deyirdim. Və bu gün də deyirəm bu sözü. Bax, bugünkü Azərbaycandakı bu kriminal hakimiyyətin də müqəddəratını Rusiya həll eləyəcəkdir. İndi anlayacaqlar ki, illər boyu bunların əlinlə necə özlərinə qəbir qazdırıblar, necə özlərinə quyu qazdırıblar. Bəli, izləyicilər, bir izləyicilər suallarını verəcək, amma öz suallarım o qədər çoxdur ki, Ərəstun bəyə. Gəlin Ərəstun bəyin öz yazdığından çox, çox önəmli məsələdir bu. Ərəstun bəyə təşəkkür edirəm bu mövqeyinə görə ki, siz dünən bu məsələ ilə bağlı fikir bildirmişsiniz ki, hamısını oxumuram. Qazaxıstanda baş verənlər göstərdi ki, bütün post-sovet ölkələrinin orduları hədəfdədir. İllər əvvəl Tərtər qətlamını əslin cinayəti adlandırmamın da səbəbi bu olur. Mən istəyərdim ki, qısa da olsa indi tez bir şəkildə orduların hədəfə götürülməsi Qazaxıstanda sanki ordu yox idi. Yəni, mən düşünürəm ki, Qazaxıstan ordusuna yerli hakimiyyət etibar etmədi. Ona görə Rus qoşunları gəldi. Azərbaycanda da oxşar tendensiya olub. Hə? 5 il bundan qabaq biz bu faciənin şahidi olmuşuq. Mən istəyərdim o müqayisəni sizin dilinizdən eşidək. Yəni, ordunun sıradan çıxarılması daxili təxribatlar yolundan, bu da həmin o dediyim hibrid müharibənin çox mühüm elementlərindən biridir. Azərbaycan ordusu 16-cı ilin aprelində məğlub olmalı idi. Tərtər, Goranboy bu ərazilər işğal olunmalı idi və bütün plan buna hesablanmışdı. Amma bu qədər ordu rəhbərliyində xain, satqın, nə bilim, diversant, pozucu, sabotajçı olmasına rəğmən Azərbaycan xalqının bayaq o dediyim tarixi yaddaşı, genetik yaddaşı hesabına böyük itkilərlə Azərbaycan ordusu nəinki məğlub olmadı, mövqələr itirmədi, hətta müəyyən ərazilər də azad elədi, bilirsiniz. Və bax bundan sonra həmin orduya qarşı pozuculuq prosesi yeni bir müstəviyə keçdi və Tərtər qətliamı törədildi. İlk gündən demişəm, 4 il əvvəl demişəm, bu gün də təkrarlayıram. Həmin Tərtər qətliamının törədilməsinin səbəbi, törədilməsi faktı özü həmin o dediyim hibrid müharibənin çox mühüm bir elementidir. Rusiyada hazırlanıb, Rusiyanın agenturası vasitəsilə həyata keçirilibdir. Rusiyanın agenturası bu günəcən onun təhqiqatını sabotaj eləyir. Rusiya agenturası bu günəcən oturub hakimiyyətdə həmin o cinayəti törədənlər yüksək vəzifələrdə. Qazaxıstanda görün nədilər? Qazaxıstanda bu əməliyyatı keçirmək imkanları olmuyor görünür. Ordu orada görünür ki, rəhbərliyi ordunun daha milli
olubdur. Nəinki Azərbaycandakılar. Azərbaycandakılar bəllidir də biz tanıyırıq hamısını. Artıq daha yaxşı tanıyırıq. 5 il əvvəlkindən də yaxşı. Ona görə bunlar nə edirlər? Bunlar siyasi hakimiyyətin demək əli ilə girdilər ölkəyə. Yəni əslində tutalım ki, ölkədə doğrudan da terrorçular var idi. Doğrudan da hansısa ixtişaşlar baş verir və onlar nəzarətdən çıxır, polisin gücü çərçivəsində deyil. Halbuki biz bilirik ki, Qazaxstan da polis dövlətidir və polis dövlətlərinin hamısının yetərincə resursu var ki, istənilən ixtişaşın qarşısını alsın. Yoxdursa bunun üçün ordu var. Necə olur ki, ölkə öz ordusunu cəlb eləmir buna, ölkənin siyasi rəhbərliyi. Xarici orduları dəvət edir. Bu necə olur? Bunun adı nədir? Və gələn xarici ordular da nə edir? Birinci başlayır ölkənin ordusunu tərksilah eləməyə. Baxın, desant diviziyaları Rusiyanın, desant diviziyaları, sülh məramlı adı altında. Hansı ki, bu əsas öndə gedən hücum demək, ordu növüdür. Hücum üçün, hücum təyinatlı ordu növüdür. Gəlir Qazaxstan ordusunun baş qərargahını müdafiə eləyir. Yəni, Qazaxstan ordusu özünün baş qərargah binasını müdafiə eləyəcək qabiliyyətdə deyilmi? Və yaxud hava hücumundan müdafiə demək, qüvvələri qərargahını. Bu, Qazaxstan ordusunun tək silah edilməsi, onun dağıdılmasıdır. Yeri gəlmiş gələrsin, sözlə qüvvət olaraq, bir neçə polis özünü güllələyib xalqa atış açmamaqdan ötürü. Bu fakt da var orada. Bəli, elə bir fakt da var. Mən eşitmişəm onu. Yəni, bu işğaldır. Rüfət bəy, bunun sxemindən, mexanizmindən asılı olmayaraq, necə icra olunmasının, kimin əlindən icra olunmasının, olunmasından asılı olmayaraq, bu işğal faktidir. Bu bir mənalı şəkildə belədir. Və zaman gələcəkdir, çox qısa zaman, bir həftə, 10 gün dünya birliyicə bunun işğal olduğunu artıq rəsmi olaraq təsdiqləyəcək, elan edəcək ki, bu işğal faktidir. Sizcə reaksiyalar kafidirmi dünya birliyi tərəfindən bu prosesə, yəni Qazaxıstanda baş verənlərə? Qazaxıstan sanki işğal olunub, qoyub Rusiya və KTMT ölkələrinin ortasında qalıb və dünya Qazaxıstandan ayrılışıb. Və mən Türk Dövlətlər Birliyi təşkilatı haqqında və yəqin sabah olaraq sammit olmalıdır. Ya Xarici İşlər Nazirində görüşü olacaq. Mahmud Mövlüt Çavuşoğlu'nun açıqlaması vardı. Onunla bağlı da suallar var. Onu sizdən soruşacaq. Və yeri gəlmişkən, qoyun da soruşum. Rəfilə xanım, dəyərli izləyicimiz soruşur. Hələ deyir, salam Turan sevdası liderlər, hanı elə Subla müsəlman ölkənin liderləri elə bil Rusların qırdığı müsəlman ölkəsi deyil. Əliyevin həmşək kim susur, hamının qəhrəmanına çevrilmiş Erdoğan nə susur. Geçədən bu məsələ ilə bağlı Türk Dövlətləri Birliyi, mən noyabrda Türkiyədə olanda, İstanbul samiti olanda da orada da mövqeyimi bildirdim ki, avtoritar liderlərdən səmin bir ortam olmasında mən ümidli deyiləm. Amma ola bilər, ola bilər. Amma Qazaxıstanda məsələn bu zəmində çoxlu addımlar atılmışdı. Nursultan Nazarbayev dönəmində. Bəli. Amma son göründü ki, sonuncu olaraq göründü ki, yəni burada Rusiya faktoru digərlərindən daha öndədir. Hələ mən istəyərdim bu məsələ ilə bağlı söhbətimizi davam etdirək. Başqa suallar da var. Rüfət bəy, dünyanın reaksiyasına gəldikdə, dünya sözün açığı heç macal tapmadı ki, reaksiya versin. Çünki bu əməliyyat elə qısa müddətdə ildırım sürətlə həyata keçirildi ki, çoxları başa düşmədilər nə baş verdiyini. Siz gördünüz ki, Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti birinci müraciətində əhalini qanunlara hörmət eləməyə, qayda qanunu qorumağa çağırdı. Bu göstərdi ki, ABŞ Dövlət Departamentinin heç dünyadan xəbəri yoxmuş ki, orada nə baş verir. Yəni, ən azı belə bir bəyanatı verib Amerika boyda dövlətin üzünə tükürtürmək lazım deyildi. Deməli, xəbərləri olmayıbdı. Və bunu da bir çoxları skeptik qəbul edir. Düşünürlər ki, Amerika boyda böyük ölkədir ki, onun hər şeydən xəbəri var, hər yerdə əli var. Yox, elə deyil. Real siyasət biraz fərqli bir şeydir. O uydurmaları gəlin qoyaq bir kənara, o konspirasiyaları real şeylərdən danışaq. Real o idi ki, Rusiya əməliyyatı hazırladı və qısa zamanda həyata keçirdi. 3 günün ərzində, hətta 2 günün ərzində gətirdi 30-40 min qoşunu tökdü, adını qoydu ki, 3 min sülh məramlıdır. Necə 3 min sülh məramlıdır ki, 2 desant diviziyası daxil olubdur. Təkcə 2 desant diviziyasının əskərlərinin sayı ən azı 8-9 mindir. Hələ onun yardımcı xidmətləri var, logistika var, nə bilim, aviasiya alayları var və s. var.
Bütün dünya medyası bugün gösterir ki, Rusya tanklar yeridir Kazakistan'a. Bu sülh məramlı əməliyyatdır. Radyoelektron mübarizə sistemleri yeridir. Təyyarələr yeridir. Niyə hava hücumundan müdafiə demək, qoşunları qərargahını nəzarətə götürürlər? Ona görə ki, ölkənin hava məkanını nəzarətə götürmək üçün. Budur söhbət. Yəni, bir daha deyirəm ki, dünyanın reaksiyası adekvat deyildi. Dünyanın reaksiyası dünya hadisələrin quyruğunda getdi. Qaldı Türk dövlətləri deməli, təşkilatına. Mən buna həmişə skeptik yanaşmışam, açığını deyirəm. Çünki ortada real addımlar yoxdur. Real addım nədir? Gəldi, məsələn, tutalım ki, Türkiyə Azərbaycana Qarabağ müharibəsində texniki dəstək verdi. Silah-sursatla, müşavirlərlə, nə bilim, təlimlər keçdi Azərbaycan ordusuna və Azərbaycan ordusu getdi, vurdu, çıxdı Şuşaya qədər. Anlaşma kimlə imzalandı? Rusiya ilə. Və yaxud elə həmin Tokayevin özü. Yəni, söhbət ondan gedir ki, bizim türk dilli dövlətlər dediyimiz ölkələrdə Rusiya kolonları, belə deyək də, komanda verir, rəhbərliyi edir. Burada hansı türk birliyindən söhbət edə bilər? Mən sizi inandırıram ki, bu adamların çoxu rus dilli olması ilə yanaşı, tək ona görə yox. Və ümumiyyətlə Rusiya bağlı olması ilə olması səbəbindən Türkiyə nifrət edirlər. Sözün həqiqi mənasında nifrət edirlər. Görmürsünüz bugün hakimiyyətdən gələn reseptlərlə faktiki olaraq çalışırlar. Daim Türkiyəni Rusiya bağlasınlar. Türkiyə Rusiya ilə anlaşıb, Türkiyə gizlin anlaşıb. Ortada fakt var bu cür iddialar eləməyə. Hanı faktlar? Amma neynirlər? Gətirib Rusiyanın cinayətlərinə Türkiyəni şəri eləyirlər. Məqsədli şəkildə. Bu nədir? Bu Türkiyəni gözdən salmaqdır. Elələr də var ki, açıq-aşkar Türkiyəyə çirkab yağdırırlar. Bu artıq konkret 5-ci kolondur. İkinci söhbət yoxdur burada. Erdoğanı bəhanə eləyirlər, Türkiyəni qaralayırlar. Ona görə mən bu məsələlərə çox skeptik yanaşıram. Mən düşünmürəm ki, bu mövzunun yaxın illərdə şansı var. Ərəstun Bey, bir izleyicimizin fikrini də sizdən soruşmaq istərdim. Cəfər Cəfərov soruşur ki, Ərəstun Bey, Amerikanın Əfqanistandan çıxması Talibana təhvil verməsi sizcə Rusiyanın tora salmasını xəbər vermir mi? Hər halda izleyicimizin sualıdır sizdən soruşmağı borc bildim. Xeyr, mən elə düşünmürəm. Mən siyasət ətrafında tapmacalar qurmağı sevmirəm. Mən ekspertəm, mən real məsələlərə müraciət edirəm. Real məsələ budur. Amerika Birləşmiş Ştatları Əfqanistanda uduzdu. İstədiyinə nail ola bilmədi. Və Donald Trump dönəmində hələ oradan çıxmaq haqqında qərar qəbul olunmuşdu. Biden o vaxt onu tənqid edirdi. Gəldi, hakimiyyətə çıxdı, Ağ evə gələndə ona da izah elədilər ki, biz oradan çıxmalıyıq. Heç bir şansımız yoxdur. Ətək-ətək pul xərcləyirik. Orada içkilər olur. Heç nə də dəyişmir. O da çıxdı. Və salam. Mən bu faktı görürəm. Qalan mülahizələr qurmaq ki, ay nə bilim, Rusiyanı təliyə salmaq filan, mən bilmirəm. Mən belə şeyləri danışmaq istəmirəm, çünki bu ekspert söhbəti deyil. Çünki mən bunu danışsam, gərək bunun arxasına gətirim, qoşum Rothschildləri, Rockefellerləri, masonları, nə bilim, 300 komitə, bütün o söhbətləri. Burada məsələ olduqca sadədir. Amerika Birləşmiş Ştatlarının yaxın şərq bölgəsinə və o cümlədən də Əfqanistan da bilirsiniz, da böyük Orta Doğunun tərkib hissəsidir. Ora marağı itdi. Geosiyasi marağı itdi və çəkildi getdi. Oradan getdi. Bəs İraqdan niyə getdi? Bəs digər ölkələrdən niyə getdi? Amerika Birləşmiş Ştatları faktiki olaraq yaxın şərqdə bugün yoxdur. Çox cüzi qüvvə ilə təmsil olunubdur. Bir qədər bir ovuc Suriyada, nə bilim, bir hissə, cüzi bir şey İraqda, o da çıxmaqdadır, çıxır mən bilən. Yəni, bu o versiya deyil. Mən onu qəbul eləmirəm. Çünki yenə deyirəm ki, mən ekspert kimi belə şey danışmağa əsasım yoxdur. Bir izləyicimiz də Rusça yazdı, Ruslan bəy. Deyir ki, Rufat bəy, Mart, qoy bir tərcümə edeyim, bəlkə izləyicilərimiz üçün də maraqlı olar. Deyir ki, 2022-ci ilin mart ayında ses seri bərpa olacaq. Azərbaycan birinci növbədə ora qoşulacaq. Siz necə düşünürsünüz? İlham Əliyev Putinə etiraz eləyə bilərmi? Necə düşünürsünüz? Bu söz söhbətin nə qədər perspektivi var? SSR demək
inanmıram. SSRİ adı altında o şəkildə bərpa oluna. Amma deyək ki, məsələn, Avrasiya İttifaqı formasında birləşmə mümkündür. Həmin birliyə hamısının toplanması mümkündür. Burada da tarixi təcrübə var da. Tutalım ki, 20-ci ildə Bolşeviklər Azərbaycanı işğal edəndə demədilər ki, işğal elədik. Dedilər ki, müstəqil Azərbaycanda Sovet hökuməti quruldu. Ondan sonra 22-ci ildə sonra birləşdirdilər 3 Qafqaz ölkəsini Zaqafqaziya Federasiyasına və sonra da getdi Zaqafqaziya Federasiyası adından SSRİ-nin 22-ci il dekabrın 29-unda SSRİ-nin yaradılması müqaviləsinə Nəriman Nərimanov imza atdı. Yəni niyə də bu mümkün deyil? Tədricən demək suverenliyin və müstəqilliyin məhdudlaşdırılması sonda bir birlik çərçivəsində birləşdirmə tamamilə mümkündür. Mən istisna eləmirəm bunu. Və mən düşünürəm də ki, Moskvada belə maraqlar var, belə istəklər var. Bu Putinin bəyanatlarında özünü göstərir, digər Rusiya rəsmilərinin açıqlamalarında, Rusiya mətbuatında gedən yazışmalarda, yazılarda, analizlərdə, güya analizlərdə bu özünü göstərir. Mən bunu istisna eləmirəm. Mart mı, nə bilim, bilmirəm. 22-ci il mi, 25-ci il mi, bunu deyə bilmirəm. İzleyiciler, hal-hazırda efirimizdə konfliktoloq Ərəstun Orozludur. Ərəstun bəylə haradasa bir 14-15 dəqiqə söhbətimiz davam edir. Bir bu məsələlər, Qazaxıstan məsələlərində diqqətimi çəkən məsələ də hətta bizim cəmiyyət üçün də, bizim demokratik düşərgə üçün də biraz qeyri-adi oldu. Nədən? Paşinyan erməni belə deyək, dırnaqçı və sülh məramlarının Qazaxıstana getməsini həm də əsaslandırdı, belə deyək. Yəni, halbuki, hətta Paşinyanın həm verisi deyək, həm vətənin deyək, Harry Kasparov özü belə bu məsələyə qarşı çıxdı. Mən bunu nədən soruşmaq istəyirəm? Sanki postsovet məkanında olan ölkələr aciz durumdadırlar. Yəni, ən aktiv olan ölkələr, yəni qərbi inteqrasiya baxımından, demokratik təsisatların formalaşması baxımından, insan haqları baxımından Ermənistan ötən 4 ildə müəyyən adımlar atmışdı Paşinyandan sonra. Amma Paşinyan bu Qarabağ savaşından sonra sanki ram olub. Və bunun da kənarında digər ölkələrin də reaksiyaları, Qazaxıstan məsələsində reaksiyaları bunu göstərir ki, Putin hələ bu soruşduğum kimi seslerinin bu veya diğer şekilde formalaşması prosesinde ısrarlı olacak. Siz bu tablonu necə görürsünüz karşıdakilerde? Mən istisna eləmirəm ki, bu ölkələrin suverenliyinin addım addım məhdudlaşdırılması davam eləyəcəkdir. Mən bunu istisna eləmirəm. Mən istisna eləmirəm ki, ola bilsin növbəti bir il ərzində çox ciddi hansısa geosiyasi qarşı durmalar baş verməzsə, Rusiya hansısa bölgələrdə ciddi məğlubiyyətə uğramazsa, bütün bu ölkələrin hamısında Rusiyanın hərbi mövcudluğu bərqərar olunacaq. Yəni, Ermənistanda artıq var, Azərbaycanda var, indi demək, Qazaxıstanda var, özdə geniş miqyasda, əvvəl də bazalar olub, yeri gəlmişdən Qazaxıstanda, amma indi tam olaraq ölkəni nəzarətə götürüblər, Ukraynanın bir hissəsini işğal ediblər, Kırımı alıblar əlindən, Belarus artıq tam Rusiyanın nəzarətindədir. Moldovada sülh məramlılar var, Gürcüstanda sülh məramlılar var. Deməli, bu gedişlə bax bu proseslərin intensivləşməsi və bu mesajlar da verildi. Siz də bayaq səsləndirdiniz onları. Həmin o rəngli inqilablar xülyasıyla bağlı. Putin də çox yaxşı bilir. Moskvadakı dövlət rəsmiləri də çox yaxşı bilirlər ki, postsovet ölkələrin heç birində rəngli inqilab həyata keçirmək üçün infrastruktur yoxdur. Heç bir institusional qurumlar yoxdur. Nə vətəndaş cəmiyyəti var normal, nə normal müxalifət var, nə normal media var. Hər şey baskı altındadır, hər şey total polis nəzarəti altındadır, xüsusi xidmət orqanlarının nəzarəti altındadır. Ona görə bunu bilirlər. Bu sadəcə olaraq təhdiddir. Yəni, bunlar demək istəyirlər ki, biz bunu imitasiya eləyib sizə də qoşun yeri edərik. Bunu demək istəyirlər. Ona görə də mən düşünürəm ki, bu istiqamətdə, bax o məhdudlaşdırma istiqamətində demək, suverenliyin məhdudlaşdırılması, müstəqilliyin məhdudlaşdırılması, bu ölkələrin iqtisadi baxımdan Rusiyaya bağlanması, siyasi hakimiyyətlərinin Rusiya 5-ci kolonu hesabına daha da möhkəmləndirməsi, bu elə SSRİ demək olacaq. Daha başqa hökmən deyil ki, onlar hamısı tam müstəqilliyini itirsinlər. Formal müstəqil qala bilərlər. Belə də
Putin'in bir meşhur ifadesi var. Kvazi devletler, yani kondarma devletler. Öyle bir şey mümkündür. Ben istisnelemiyorum ve yeri gelmiş de bu prosesler de o istikamete gelir. Ona göre ben düşünürüm ki bu mümkündür ve düşünmüyorum ki İlham Əliyev'e deseler neyse olsa ki o imtina edecek. Eləməyəcək. En azı Azerbaycan halkının ordusunun o boyda qələbəsinə axırda qol çəkib Rus ordusunu adi bir kağız, ağ kağız vərəqinə qol çəkməklə Rus işğalçı ordusunu buraxdı ölkənin ərazisinə. Mən bu adamdan her şeyi imza atmağı gözləyirəm. Açığını deyirəm. İzleyicimiz yazır ki, Rəşad izleyicimiz yazır bunu, deyir ki, mən Rostov şəhərindən Azərbaycana ürək dolusu salamlar, mən də sizi dəstəkləyirəm, amma elə bilirsiniz Rusiyada artım yox, amma burada da insanlar qalxmağa hazırlaşır, hə, qiymət artımı deyir, var. İnan ki, uzağı bir həftəyə burada boyu, hə, neysə, mən bu, nəyə görə bunu soruşdum? Belə bir fikir də var, deməli. Deyirlər ki, Qazaxıstan Rusiyanın bataqlığı olacaq. Hələ biz Özbəkistandan danışdıq, hələ Əfqanistan zaten Kreml üçün bataqlıq olub. Biz nəyə görə Rusiya ve Sovetlər dönemini beraber paralel şekilde değerlendirdik? Yani siyaset değişmeyip, imperiya siyaseti Pyotr'dan üzübəri, ictimai, iqtisadi formasiyalar değişti. Sovetlər döneminde de imperial siyaset değişmedi, təəssüflər olsun. Bugün de həmin tendensiya devam edir. Rusiyanın özündeki durumu necə prognoz edirsiniz, hörmətli Rasul Bey? Rusiyanın özündəki durum heç də bu biri post-sovet ölkələrdəkindən yaxşı deyil, hətta bəzi hallarda pisdir də. Amma məsələ burasındadır ki, Rusiya toplumunu nəzərə almaq lazımdır. Rusiya toplumu imperialist təfəkkürün üstünlük təşkil elədiyi toplumdur. Bir toplumda ki, sorğu keçirirlər və məlum olur ki, sorğuya görə onun qəhrəmanları İvan Qrozny və Stalindir, tarixi qəhrəmanları. Bu toplum, artıq bu toplumun təfəkkürünün nəticəsidir də bu. İki qanlı, qəddar, cinayətkar, nə bilim, qatil tarixi şəxsiyyəti bunlar özünün ən belə nüfuzlu tarixi siması hesab edir. Bu toplumdan mən gözləmirəm ki, o ayağa qalxacaq, inqilab eləyəcək. O hətta inqilab eləsə belə onun hakimiyyətə gətirdiyi yeni qüvvənin özü Rusiyada daha qanlı qüvvə olacaq. Müqayisə üçün Çar ikinci Nikolayla Lenini və ya Stalini deyə bilərəm. Müqayisə üçün demokrat Qarbaçovu deyə bilərəm. Müqayisə üçün Qarbaçovdan daha demokrat Yeltsini deyə bilərəm ki, hansının Rusiya prezidentliyi dönemində ilk zərbələr endirildi demokratik dəyişikliklər prosesində, inkişaf prosesində, post-sovet ölkələrdə. Daha Putini demirəm. Yəni Rusiya nə qədər orada siyasi hakimiyyət, siyasi model dəyişsə də onun mahiyyəti dəyişməyəcəkdir. Bu ölkənin bütün bu bəladan dünyanı xilas eləmənin bircə yolu var. O ölkəni parça-parça bölmək. Vəssalam. Yalnız bu halda Rusiya adlı bəladan, Rusiya adlı faciədən bəşəriyyət qurtara bilər. Mən əslində demirəm ki, o biri imperiyalar mələkdirlər. Amerika Birləşmiş Ştatları da onun tayıdır, o birisi də. Amma biz Rusiyanın böyründəyik. Biz Rusiyanın 200 ildir bütün bu iğrenç siyasetinin kurbanı oluruq. Ona göre beni maraqlandıran konkret situasiyada Rusiyadır. Beni İran'da maraqlandıran, beni Türkiye'de. Amerika, Böyük Britanya, onlar ne eləyiblər, harada olublar, ne inirlər, o özleri bilərlər. Yani fikrimi çatdırmaq istəyirəm. İstənilən imperiyanın siyaseti, imperiyaların siyaseti bir-birinə fərqlənmir. Bu məlum məsələdir. Güya Amerikalılar neynədi İraqda? Gəlib xoşbəxtlik verdilər İraqlılara. Ya mən Əfqanistan olsun ya başqa yer. Amerikanın Əfqanistana müdaxiləsindən SSR-nin Əfqanistana müdaxiləsinin arasında bir dənə səbəb fərqi var. Qalan şeylər hamısı eynidir demək olar ki. Yəni bu imperiyaların davranışıdır, süper güclərin davranışıdır. Amma yenə deyirəm ki, biz Rusiyadan danışırıqsa ki, 200 ildir Azərbaycan xalqının yox olmasına çalışan, Azərbaycan xalqını məhv edən Rusiya imperiyasından danışırıqsa, ondan bəşəriyyətin xilas olmasının yeganə yolu bu imperiyanın, bu dövlətin darmadağın olmasıdır. O da tezliklə olmayacaq, özümüzü aldatmayaq. Və olsa belə onun yerini daha dəhşətli bir dövlət tuta bilər, Çin. Sonra Rusiyanın atasına rəhmət oxuyarım. Elə isə gəlin birləşimizin sonunda biraz da öz problemlərimizi, təxminən 5 dəqiqəmiz qalıb Ərəstun bəy. Bir izləyicimiz də sual verir,
Təsadüfən sizcə Rəsul Qazaxıstan xalqı lideri olduğuna görə mi demokratik dəyişikliyə nail ola bilmədi? Mən nəyə görə bu sualı oxudum? Həm də öz sualımla onu sintez şəklində sizdən soruşmaq istəyirəm. Azərbaycanda siyasi institutlar var. Əksəriyyəti hakimiyyətin dirijor çubuğu ilə oturub duranlardır. Hətta bu gün mən bir siyasi partiya sədri ilə danışdım. Dedi ki, mənə prezident aparatından zəng vurmuşlar. Dedilər, Qazaxıstan məsələsi haqqında danışmayın. Nəsə yerinə düşmüyor. Bir də bu adamın da əsəb vaxtı olub. Çox deyir, kəskin ifadələr işlətdim. Yəni, belədir durum. Yəni, real durumu deyirəm sizə. Amma Azərbaycanda aşağı yuxarı bir 2, 3, 5 siyasi partiyalar var ki, cəmiyyətin müəyyən mənada inamını itirib. Müəyyən səhvlər var. Bu digər hətta. Qazaxıstanda siyasi institutları son illərdə bir Nur-Otan hakim partiya xaricində hamısını zərərsizləşdirdilər belə deyək, tırnaq içində. Azərbaycanda da tendensiya davam edib, amma Azərbaycanda dirənib qalanlar var. Bəlkə də bizim coğrafi şəraitimizdən, bəlkə bizim cumhuriyyət ənənəmizdən doğan bir faktordur. Bax, sabah Azərbaycanda analoji hal baş verəcəksə, bax, qeyd edirsiniz ki, Rusiyada hər hansı bir dəyişikliyin olması üfüqdə görünmür. Amma Azərbaycanda hər hansı bir dəyişiklik ola bilərsə, o situasiyanı mən sizdə bir konfliktolog kimi eşitmək istəyərdim ki, nələr baş verə bilər? Bu izləyicilərə də bu haqda Ərəsun Oruculun yenə verilişimizin sonunda fikirlərini çatdıraq. Mən bir onu deyə bilərəm ki, Azərbaycandakı siyasi partiyalar, istər qeyri-hökumət təşkilatları, istər media, istər digər qurumlar, artıq onlar institusional şəkildə mövcud deyil. İnstitusional şəkildə mövcud olmaq tamam başqa bir şeydir. Azərbaycanda siyasi partiyaların maliyyə mənbələri yoxdur. Azərbaycanda siyasi partiyalar istədikləri qanunla nəzərdə tutulmuş, hətta Azərbaycan Konstitusiyası ilə nəzərdə tutulmuş, öz siyasi hüquqlarını, siyasi fəaliyyətini həyata keçirə bilmir. Bu artıq institusionallıq deyil. Eyni situasiya vətəndaş cəmiyyəti institutlarından bağlı, digər vətəndaş cəmiyyətlərinin institutlarından, məsələn, konkret olaraq qeyd eyni şey media ilə bağlıdır. Media qanunu onsuz da məhdudiyyətlərlə dolu idi. İndi də yenisini qəbul edirlər, internet məkanını qapamağa çalışırlar. Yəni bu şəraitdə Azərbaycanda ümumiyyətlə partiyalar bir neçə partiyada olsa öz mövcudluğunu qoruyub saxlaya bilibsə bu hələ nəsə deməkdir. Amma o mövcudluğu qoruyub saxlamaqla yanaşı da bu partiyalar cəmiyyətdə sabah baş verə biləcək təlatümlərdə bir avangard rolunu oynamağa hazırdır mı? Onu həyata keçirə bilər mi? Bax, ciddi sual budur. Şəxsən mən bu sualın cavabına bir mənalı hə ya yox deyə bilmirəm. Daha çox yoxa meyllənirəm. Ona görə ki, yenə deyirəm, bu obyektiv, subyektiv şərtlər var burada. Bu partiyalar hökumətdən pis olublar. Bunların haqqında bir kəlmə deyən kimi qızışıb ortaya düşürlər. Sanki bunlar imam övladıdırlar. Obyektiv, subyektiv səbəblər onu deyirəm ki, obyektiv olaraq hakimiyyət bunları çərçivələrə salıb, qoymur fəaliyyət göstərməyə. Subyektiv səbəb odur ki, bunlar özləri də resurslarından düzgün inkişaf istifadə edib, inkişaf eləməyiblər. Şəraitə uyğun mübarizə modelləri tapmıyor. Mən çox faktlar sadalaya bilərəm də. Kim mübahisə eləmək istəsə bu mövzuda mən hazıram. Mən proseslərin içində olmuşam, mən kənar adam deyiləm. Çoxlu-çoxlu faktlar sadalayaram ki, harda hansı səhvlər olub və ya şüurlu şəkildə atılmış addımlar olub. Nəysə bunu qoyuram bir kənara. Amma mən yenə deyirəm ki, Azərbaycanda onu idarə eləyə biləcək bir kəsim mən görmürəm siyasi kəsim. Və nəzərə alsaq ki, onu kənardan Rəsul Bey. təşkil eləyə bilərlər, kənardan təşkil eləyə bilərlər. Mən sizə deyim, kənardan təşkil eləyənlər onu bu qədər mi acizlər ki, onu təşkil edib sonra imkan yaratsınlar ki, Azərbaycanın daxilində kimsə bunu idarə eləsin. Xeyr, onlar özləri təşkil edib, özləri idarə edəcəklər. O məşhur bir elm məsəli var. Hörmətli Rəsul Bey deyir ki, yer bərk olanda öküz öküzdən görər. Lətifəsi bizdən, dostlardan, millətimizdən uzaq. Azərbaycanda siz o obyektiv səbəbdə kifayət qədər dolğun ifadə etdiniz. Amma xalqın malını talayan, korrupsioner, belə bir hakimiyyətin müqabilində siz biraz pesimist olmaq istəmirəm. Yəni, xalq etiraz edir, xalq narazıdır, xalq düşünür ki, hansı siyasi qüvvə gəlib mövcud hakimiyyətdən daha yaxşı ola biləcək. Birdən biz verilişimizdə deyirik ki, gəlib həll eləyə bilməyə, daha da pesimistləşir. Ona görə istəyirəm ki, verilişimizi biraz da
Akdeniz əhval-ruhiyyədə bitirək. Olmazmı ki, məsələn, ölkədə tək siyasi qüvvələr deyil, Azərbaycanda kifayət qədər vicdanlı, şərəfli insanlar var ki, kənarda dayanıblar. Hakimiyyətin öz strukturlarında çalışanlar var. Bax, siyasi institutlaşmaya imkan verilməyən qüvvələrin biraz şərait yaransa, sizcə bu situasiya yetişsə, Azərbaycan daha haqq etdiyi, Azərbaycan insanı daha haqq etdiyi şəkildə yaşamasından ötürü əllə verib daha normal bir cəmiyyət qurmaq mümkün deyilmi sizcə? Mümkündür, Rüfət bəy. Çox yaxşı və fundamental bir məsələyə toxundunuz. İcazənizlə mən də bir-iki dəqiqə, son iki dəqiqəni də mən Buyurun. Bizə xoşdur, amma sizin vaxtınızdan... Bəli, mən son iki dəqiqə ona görə deyim ki, mənim vaxtım məhduddur. Buyurun. Sizlə də əvvəlcədən danışdığımız kimi. Məsələ burasındadır ki, milli maraqlar, ölkənin mövcudluğu, bizdə isə məhz bugün problem mövcudluqdur, eksistensial məsələdir bizim üçün bugün önəmli. Artıq burada söhbət demokratiyadan, inkişafdan, azadlıqdan, iqtisadi rifahdan, sosial demək rifahdan getmir. Burada söhbət mövcudluğun qoruyub saxlanmasından gedir və mümkün qədər suverenliyin və müstəqilliyin qorunmasından söhbət gedir. Burada ölkədə istər müxalifət olsun, istər iqtidar olsun, istər kənarda duran adamlar olsun, kim olur olsun, əgər məqsəd, məram, bax bu dövlətin mövcudluğunu təmin eləmək, bu xalqın mövcudluğunu təmin eləməkdirsə, orada hər kəs birləşə bilər. Hökmən deyil ki, bu müxalifət olsun, hökmən deyil ki, bu iqtidar olsun, hökmən deyil ki, bu hansısa üçüncü bir tərəf olsun. Burada hər kəs birləşə bilər. Amma Azərbaycan siyasi mühitinin, ictimai siyasi mühitinin ən böyük bəlalarından biri həmin o birləşə bilməməkdir. Birləşə bilməməkdir. Biz bu illər ərzində neçə dəfə gördük, müxtəlif formatlarda müxalif blokları yarandı və seçki qurtaran kimi onlar necə bir-birini satqınlıqda, hökumətə işləməkdə ittiham elədilər. Xalq belələrinin arxasınca gedərmi? Getməyəcək əlbəttə. Amma mən yenə deyirəm, hesab edirəm ki, artıq bu kritik vəziyyətdə, bugün isə biz həqiqətən kritik vəziyyətdəyik, bugün bizim tövlükdə bizim coğrafiya kritik vəziyyətdədir. Burada artıq bütün o keçmişin üstündən bir xətt çəkib, gələcəyə baxmaq lazımdır. Baxa biləcəyikmi buna? Mən biləcəklərmi demirəm, biləcəyikmi deyirəm, özümü də kənara çəkmirəm. Əgər biz buna baxa biləcəyiksə, sən iqtidarda olmasan, sən oğrusan, nə bilim, sən müxalifətdə olmasan, sən satqınsan, hökumətə işləyibsən və s. bu kimi şeylərdən, biz cılız hisslərdən qutarıb böyük məqsədlər naminə, ölkəni xilas eləmək məqsədi naminə birləşə biləcəyiksə, kim birləşə biləcəksə, söz sahibi də olacaqdır. Qalanlar da qalacaq qışqıra-qışqıra. Biri sağda, biri solda, biri aşağıda, biri yuxarıda. Məncə də bu günkü verilişin bu... Amma mən inanıram ki, bu olacaq. Mən inanıram ki, bu olacaqdır. Mən yalancı optimizm aşılamıram insanlara. Sadəcə olaraq, obyektiv olaraq deyirəm ki, əgər bu xalqın ordusu o boyda dağıdıcılığın, pozuculuğun, sabotajın, zorakılığın qarşısında gedib 44 günə torpaqlarının 80%-ni işğal altında olanların 80%-ni işğaldan azad elədirsə, deməli bu xalqa ölüm itim yoxdur. Çox təşəkkürlər, Rastun bəy. Sizə təşəkkür edirəm, izləyicilərimizə təşəkkür edirəm. Gerçəkdən o xalqın haqq etdiyi şəkildə öz hakimiyyəti, öz həyat tərzi olmalıdır. Bu diləklə də biz konfliktoloq, təhlükəsizlik məsələləri üzrə ekspert Rastun bəylə bugünkü canlı bağlantımızı nöqtələyirik. Sağ olun, sağlıqla qalın. Lütfən sonda efiri bəyənib çıxın efirdən. Bu hətta bizim tənqid edən, verilişi izləmədən tənqid edən olaraq da aiddir. Siz də bəyənin. Hər halda biz də sizin üçün bir məşğulluq imkanları açmışıq. Sağ olun, sağlıqla qalın. Sağ olun. Var olun, Ərastın bəy. Təşəkkürlər. Sağ olun. Mən də izləyiciləri də təşəkkür edirəm sizə də. Hamımıza uğurlar. Var olun, minnətdarım. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun, Allah'a emanet olun.